Polis əməkdaşları tərəfindən baş tutmuş tədbirlə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Elzamin Gəncəliyev müəyyən olunaraq şöbəyə gətirilib. Onun üzərində aparılan baxış zamanı sellafan hökmvərdə qablaşdırılmış küllü miqdarda psixotrop maddə olan metamfetamin və marixuana aşkar olunaraq dövriyyədən çıxarılıb. Şöbə əməkdaşlarının keçirdiyi digər tədbir nəticəsində rayon ərazisində malqara oğurluğu ilə məşğul olmaqda şübhəli bilinən qrup üzvləri saxlanılıb. Araşdırma zamanı onların Ağcabədi rayon sakini Zülfüqar Cəfərov, Əbülfəz Hüseynov və Zülfüqar Əhmədov olduqları müəyyən olunub. Zülfüqar Cəfərovun yaşadığı ünvandan 19 baş xırda buynuzlu və 2 baş iri buynuzlu heyvan aşkar olunub. Bundan başqa, davam edən tədbirlə rayon ərazisindəki fermaların birindən xırda buynuzlu heyvan oğurlamaqda şübhəli bilinən daha bir qrup üzvləri də saxlanılıb. Onların Yevlax rayon sakini Vüsal İsayev, onun həyat yoldaşı kimi tanınan Arzu Davudova və Bərdə rayon sakini Anar Babaşov olduqları müəyyən olunub. Qeyd olunan hər üç faktla bağlı Bərdə rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Müvafiq araşdırma aparılır. Şamxalat Gözəlov, Elgiz Abdurrahmanov, Dünya TV.